Üzünə baxınca gözlərim elələr. Gilələrim lejlənər tıncıqdırılmış yaralarının batlağında. Ağlamaq için. Bu nədir ki sənin üçün? Səni görüncə nə birini, nə ikisini pacat höşlənərəm, üpüskürərəm barmaqlarımın arasından. Sigaram qısaldıqca həsrətim uzanar, tuz qarında donuxmuş ormanın üfüqlərinə. Kimlər sənin gülüşünə qurban demişsə, qoy desin. Mən pülüşünə qurban deyirəm sənin vətən. Dişlənib atılmış vətən, ucuz, müftə satılmış vətən, parçalanmış vətən, süngə çıxmış vətən, yadlar qeydinə qalmış, ürəyimi dərdə salmış vətən. Nə hopdurdu səni birdən-birə, nə qopdurdu səni düşdün yerə tarixin hündür ağacından. Qardaşından, bacından kim üzdü əlini, hansı bıçaq kəsdi dilini, hansı əməlini böyük günahın saydılar sənin, hansı əməlin, hansı əməlin. Vətən, vətən, yaralı bir tən, yadlarda itən vətən, vətən, vətən. De bu yazıq ürəyimi hansı sağ qalmış parçana sevindirim mən. Öz duzunda yarası göynəyən urumunda mı? Urumunun son nəfəsinin közəlmiş odunda mı? Ya o duzlu gözəlliyinin bir də ələ düşməz yadında mı? Hırdan düşmüş şəpələrində mi? Dalqalarında mı? De tozlu dumanlarında, ya qorxunc gümanlarında, ya incarsız gövdəsinin yarasında, şərabxanasında, quyususunda, yuxuya batmış təknəsində, yarımçıq qalan körpüsündə, həyatla ölümün arasında, arasında. Osman yumruğunun ayağında ölən leyləklərin yuxusunda mı? Gövhəri caylan, səssiz artemiyaların ölüm qoxusunda mı? Ya dimdiyi duz bağlamış dəniz quşlarının bir də qayıtmaram deyə qəhərli küsüsündə mi? Yaraları bənək, qəbir daşına dönmüş köksündə mi? Vətən, vətən, oxlu yarası bitən, gözlərimi dinc yuxuya həsrət qoyan vətən. Oyan vətən, oyan, oyan. Bu yuxu səni yoxluğa sarı çəkir, inan. Bizə bizdən başqa kimdir yanan? Oyan. Mən də bir evladınam sənin. Məni də basır axı sənin qəmin, sənin kədərin. Mən də üşüyürəm bu soyuğuna. Ana, ana, ana vətən, ürəyi şana vətən. Hanı bəs o baharlı yayın, hanı ürəkləri oxşayan sözün, ruhları sehir edən harayın, hanı südürün kəsəri, hanı qarğışının əsəri, hanı deyərdin qaraldar mənim ahım, hanı qaraldır, hanı qaraldır. Ağ günə çıxan da onlar oldu, evimizi yıxan da onlar. Bir də urumunun gül dodaqlarını ağartdılar ölüm boyasında. Hadi nə dinməyin, ayıbdır qonşulardan. Habırına qısıl, üzünü qızart çilli gücünə. De duyulmasın evimizin səsi. Axı hansı evin, hansı pərdəsi belə dedilər ana? Qurban olun bu oyuna. Bax, kimlər sənə yiyə durdu, kim saatını qurdu. Millər tərsinə dolanır ömrünün sahaz səfəsində, sənsə doğranırsan əqrəbəsində. Ürək mi var sanırsan bunların sinəsində? Ana, bunlar bizə rəhm etməzlər. Bax, ölüm ayağında olan gövdəni belə mənə verməzlər. Genə versələr, ona da varam. Yaralarını başdan sağaldaram. Gecə gündüz yatmaram, yuxlamaram. Soyuq əllərimlə ateşini alaram.
sevgimin damlasını saqqız edib qolqıçına salaram. Səni toxtadaram, sənə suvaşaram. Amma yetər ki bir dinəsən sən. İstər ömrünü başa-baş belimə minəsən sən. Ona da varam. Səni ara ziyarətinə də apararam. Yetər ki oyanasan, yetər ki dinəsən. Bax ana, bütün göyümüzü duman almış. Yadılar öz gəmimizdə oturub gözümüzü oymuş. Ayın üzü çarpanaq qoymuş. Daha göz gözü görməyəcək ana. Kimsə biz bu torpaqda nələr çəkdik bilməyəcək ana. Nə biləcəklər gözümüzün içinə baxa-baxa kimlər olduğumuzu dandılar. Nə biləcəklər oturduğumuz yerdən bizi qaldırıb özləri uzandılar. Evimizin ərkini yıxdılar, varlığımız özlərinə çıxdılar. Quzğun kimi parçalayıb tıxdılar bizi. Vətənin qalmadı bir izi. Hardan duyacaqlar bizi? Hansı səsimizi? Hansı görüntümüzü? Hansı üzümüzü? Hansı durucamın dalından görəcəklər dərdimizi dustaq sarayımızda? Hansı harayımızda? Heksah pəncərə mi qalmış duvarımızda? Tutaq ki gördülər, tutaq ki doydular. Nə tanıyacaqlar ki bizi? Hansı doğma adımızdan? Hansı ana dilimizdən? Hansı öz dəbimizdən? Hansı əməlimizdən? Hansı kitabımızdan? Daha nəyimiz qalır ocağımızda sən belə dinc yatıbsan ana? Ürəyini hələ qızındıran bir şey mi var qazanında? Urmu öləndən sonra mənim nəyimə gələr axı bu həyat? Bu utancla yaşamaq olurmu ana? Bu ağır yükü daşımaq olurmu ana? Bir dəniz həyatı boşamaq olurmu ana? Gözüm görə-görə, qulağım eşidə-eşidə, necə dözə bilərəm urmunun canbəsər zarıltısına? Beynimdə şuldayan ölüm fışqırağına. Nəyimiz qalır? Nəyimiz qalır ana? Bir yataq içində ateşkən pöhrə verən sənin canın, bir ağızlara baxan susmuş fəryadın, rəngi bozarmış yazıq adın, acı dadın, bir də səndən vaz keçə bilməz evladının höşnəli ürək döyüntüləri, bir də qorxulu bir vay xəbəri, ölüm səsi. Dinlə, duya bilirsənmi ana? Duya bilirsənmi? Oturub ölümünü gözləmə ana. Bu çirkin görüntünü izləmə ana. O gözəl gözlərinə hayıfdır axı. Bəsimizdir daha bu yuxu. Yetər daha dincliyə düşünlüyümüz. Yetər bəlli olan dünənimizdən qırılan, bəlli olmayan bu günümüz. Yetər bu pıtlaşıq qolay düyünümüz. Yetər ana, yetər. Sənə and verirəm, azadlığın müqəddəs adına yetər ana. Yetər, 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 yetər.